Sağ ol. Harada sən bu ayaqda? Nə kişə bu vaxt işə gələrlər? İşim var idi, kişi. İşim var idi, borcu müdürlə danışmayın, mətləb. Mən səni müdürlə, sən nikto idi, niyə mən səni gətdim bura, quruşk elədim? Toz idi, neysə, mən səni əli buyruq elədim, Ha. Yavaş, əlimi qırma. Quruşk elə deyilsən, bir müdür zad eləmişsən mənə. Sən ki, ağzıva gələn danışırsan. Eləmə ki, aç görüm ağzıva. Aç ağzıva. Yaşı. Bu kafel arası dolduran var ha. Serdol. Serdoldur. Hə, ondan sən ağzıvı doldurum. Eşdin hə. Ay, bütün, bugün maaş günüdür, maaş günüdür. Heyf, çox heyf. Qurban olasın sən o maaşa. 30 gün əziyyətmə görə sən elə insansan ki. Elə insan yox, Nəysə. Qorx, maaş dedim, qurban olasın maaşa, İndi səni atın bayra, çıxardım səni işdən, sonra gəlib yalvarasan, it kimi cingir deyəsən, ha, mətləb? Ayağım ağırdı, de görüm ağırdaydın. Həmişə sən dilimin zibelinə küşürsən də. Yaxşı. Əziyyətin çəkməyə bəd. Ay dünya, buna bax, Qartal 5 dəqiqəli öz yuvasını tərk edən kimi, yuvasının üstündə qarğa marğa qıy vurur, Buna bax, ay dünya, haqsız dünya. Eşit sənə, Qırqovu. Buralarda biraz gicəllən Qartalova çıxır. Sərçə, sən yenə.